Now when Azerbaijan resolved the conflict, put an end to occupation. Azerbaycan münaqişəyə son qoydu. İşğala son qoydu. Özünün ərazi bütövlüyünü bərpa etdi və bunu hərbi siyasi yollarla etdi. Bugün artıq Minsk qrupuna ehtiyac yoxdur. Biz artıq Minsk qrupuna əlvida demişik. Təəssüf olsun ki, Ermənistan və digər yenidən bunu canlandırmağa çalışır. Bu mümkün deyil. O artıq ölüdür. Və işğaldan əziyyət çəkən bir ölkə kimi biz bunu açıq şəkildə bəyan edirik. Və hesab edirəm ki, bununla bağlı hər hansı əlavə spekulyasiyalar Minsk qrupla bağlı qeyri-səmərəsiz və dağıdıcı bir effektə malikdir. Regionumuz da mümkün sülhə bağlı proseslərə. Noyabrın 10-u 2020-ci ildə 44 gündən sonra azadlıq və vətən müharibəsindən sonra Ermənistan kapitulyasiya etmək məcburiyyətinə qaldı və öz məğlubiyyətini etiraf etməli oldu. Və daha sonra digər əraziləri azad etməli oldu ki, o ərazilər döyüş vaxtı hələ də işğal altındaydı. Biz bunu 30 il gözlədik və həmin dövrdə, işğal dövründə müxtəlif beynəlxalq tədbirlərdə çıxışımda mən hər zaman Ermənistana qarşı sanksiyaların tətbiq edilməsini tərəfdarı idim, ona səsləyirdim. Və qeyd edirdim ki, bu münaqişənin sülh yolu ilə həllinin yeganə üsulu Ermənistana qarşı sanksiya tətbiq edilməli və onun iqtisadiyyatına qarşı zərbə yetirmək lazım idi. Ancaq buna məhəl qoyan olmadı, heç bir sanksiyalar tətbiq edilmədi. Daha digər erməni, yönümlü erməni xislətli siyasətçilər tərəfindən daha da böyük dəstəyə nail olurdu və ADƏT Minsk qrupunun da məqsədi bizim ərazilərimizi əbədi işğal altında saxlamaq idi. Biz həmin siyasətə son qoyduq, ilk olaraq güc yolu ilə, digər mərhələdə isə siyasi müdriklik vasitəsilə.